20 avqust saat 02 radələrində qanuni oğru Lotu Quli Türkiyənin Antalya şəhərinin Serik bölgəsində yerləşən otellərin birində qətlə yetirilib. Oxu 24.com xəbər verir ki, qətli Xan Bakinski ləqəbli Xaqan Dayanət oğlu Zeynalov həyata keçirib. Əldə etdiyimiz məlumata görə Xan Bakinskiyə sifarişi Lövkən Lənkəranskin qohumu Zahar Əliyağı oğlu Əhmədov verib. Qətlin icrası üçün Bakinskiyə 4 milyon dollar ödənilib. İddiaya görə qətl Lövkən Lənkəranskin qətlə yetirildiyi gün icra edilməliymiş. Belə ki, 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilmişdi. Onun avtomobili gülləbaran edilmişdi. Lotu Quli arxadan boyun nahiyəsindən 4 güllə yarası alıb və xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. 16 may 1995-ci ildə rayonunda təvəllüdlü Qubalı Xan Bakinski Xaqan Zeynalov kriminal aləmdə tanınmır. O yalnız Zora rəqəbli Samir Fəqanoğlu İsmailovun təqdimatı ilə Lotu Quli ilə tanış olub. Daha sonra isə Lotu Quli Xaqanı özünə mühafizəsi götürüb. Hadisə baş verəndə Lotu Quli tanışları ilə qumar oynayırmış. Qumar masası arxasında Odessa Nazir kimi tanınan Nazir Bayramoğlu Əliyev olub. Həmçinin Qulinin yaxınları Samir İsmailov, Polat Omarov, Tarzan Nazarov, Maqamet Qurbanov da hadisə yerindəymiş. Əsas şahidlərdilər. Lotu Qulinin mühafizəsi olan Xaqan Zeynalov şefini güllələyəndən sonra qaçarkən onun arxasınca Tarzan Nazarov düşüb və dərhal atəş açaraq Xaqanı yaralayıb. Digər bir dəhşətli məqam isə odur ki, qətildən dərhal sonra Polat Omarovun mobil telefonuna naməlum nömrədən mesaj gəlib. Mesajda bildirilib, böyük qardaşınızın axırı budur, sizi də bu aqibət gözləyir.